Bismillahirrahmanirrahim. Elhamdu es-salâ'u lillâhi rabbil âlemîn. Vel-âkıbetu lil-muttakîn. Thumme s-salâtu ve s-salâmu alâ rasûlillâhil emîn. Ve alâ âlihi't-tayyibîn et-tâhirîn'l-ma'sûmîn. Siyama namusu d-dâhir veliyyil âsr. Hucce ibn el-Hasan accelallahu teâlâ ferecehu'ş-şerîf. Velâ'natullah alâ e'dâihim ecma'in. Amma ba'd. Rabbi şrah li sadri ve yassir li emri. Vahlul ugdeten min lisani yefkahu kavli. Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Ya eyyühellezîne âmenu aleyküm enfusakum. La yadurrukum men zelle izahtadaytum. إِلَى اللّٰهِ مَرْجِعُكُمْ جَمِيعًا فَيُنَبِّئُكُمْ بِمَا كُنْتُمْ تَعْمَلُونَ. Deməli, bəhsimiz əqli əməlidə 51-ci mətləb. Yəni, o yerlərdə ki, əqli əməli özün biruzə verir, özün göstərir. İtaətdə davamlı olmaq, itaətdə davamiyyət. Bu, mühüm məsələdir, itaətdə davamiyyət əqli əməliyə aiddir. Əgər bir insan namazı, məsələn, sadə şəkildə desə, gah qılar, gah qılmaz, deyərlər, bunun əqli əməlidə problemi var, müşkülü var. Əqli nəzərisi var, namaz qılmaq lazımdır. Amma əqli nəzəri İşlək vəziyyətə düşə bilmir. Əqli əməliyə çevrilə bilmir. Burada deyərlər, bunun əqli əməliyəsində müşkül var. İblis də bilir namaz qılmaq lazımdır, qılmır. Bir insan da bilə namaz qılmaq lazımdır, qılmaya. Səncə, bunun fərqi nə olacaq? Bir insan, onlar heç. Bir insan qıla tərqizə, qıla tərqizə, itaətdə davamiyyətli olmayan. İndi mən qılmağı deyirəm. Bir nəfər elə ömrü boyu namazında, ibadət itaətindədir. Amma haq gələndə büdürür. Bu da itaətdə davamiyyət arası kəsildi. Bəs itaət budur ki, ancaq Allahın qabağında namaz şəklində əyilib durursan. Bizdə keçən axırıncı dərsdə yadınıza gəlsə, orada bir dənə cümlə demişdik dərsin axırlarında. Deməli, sədəqə vermək özü ibadətdir. Quran oxumaq ibadətdir. Zikr eləmək ibadətdir. Tək ibadət deyəndə biz ancaq namaz başa düşürük. 17 rükət namaz. 2, 4, 4, 3, 4. Ya oruc, sübh namazından, axşam namazına qədər az qalma. Biz bunları ibadət veririk. Əslində, ibadət bu deyil. Əslində, yəni ibadət bu deyil. Yəni tək bunlar deyil ibadət. Bunlar ibadətdir. Amma yalnız bunlar deyil. Sədəqə özü ibadətdir. Və orada yazıca gəlsə, Quran haqqında ərz edin. Qurana ədəb, Quranın üstünə bir şey qoymayaq, götürək. O özü ibadətdir. Yəni, elə bir ki, sən ibadət edirsən. Quranı hörmət edirsən, deməli, sən ibadət edirsən. İbadətdəsən. Əgər möminlərin güzəranı haqqında düşünürsən, sən ibadət edirsən. Biz bunları atmışıq ara, başqa, belə deyək, bəhsin içinə. Amma əslində, bunlar hamısı ibadətin içindir. İbadət deyiləndə bunlar düşünülür. İbadət deyəndə nə düşünməliyim? Ancaq namaz, buyur xeyir. Yəni, başqa şeylərdə düşünməz. İndi bu əməllər ki var, itaətdə mütləq davamiyyət olmalıdır. İtaətdə davamiyyət yoxdursa, əqli əməlisində müşkülü var bunun. Deyərlər filan gəlsin, ağlı yoxdur. Yəni, əqli əməlisi yoxdur. Amma əqli nəzərisi nədir? Bir dənə qəliz bəhs var, qeydiyyatımı aparmışam. Elə balaca bir yazıdır. Təqribən bir saat, saat yarım çəkər bunu izah etməyim. İstəmirəm bunu izah eləyim. Bu 17 saat yarım ac qalmaq sonra indi yemişik. Belə deyidir, bunu həzm eləmək biraz qəliz olar. Amma qeyd elədim ki, əgər halımız olsa deyərəm, görürəm ki, yox, o qədər də halımız yoxdur. Hələ sadə danışaq. Gələn bəs inşallah ki, Ramazan var ki, düşməyəcək.
O haqda danışacağam. Amma birinci hissəsini deyirəm, ən ilk yazdığım hissəni deyirəm, yəni yadımızda qalsın. Göydə ağıl bir dənədir, yerdə iki yerə bölünüb, nəzəri və əməli. Yəni bu bizə lazımdır bölmüşük. Və illa bu bölünmür. Yuxarıda bir dənədir. Aydın mı? Yəni, bunun mənası budur ki, Ağa Rasulullah durur gecə namazını qılır, ibadət edir. Vacib namazını qılır, ibadət edir. Məsələn, Əmir Əl-Məmnun, Mövla Əli rükuda üzüyü verir, sədəqəni verir. Sədəqə bu şəxslərin zatı fitri işləridir. Əqli əməli nəzəri, bunlar da bölünmür. Bir dənə ağıldır. Yəni, bu gərək verə o üzüqi. Vacibi məsum tərk edə bilməz. Hətta bir vacib, digər vacibin içində olsa belə. Necə ki, namaz vacibi idi, qılırdı. Zəkat vermək lazım idi. O ibadətin, müəyyən ibadətin içində idi. Baxmayaraq ki, bizə müstəhəbdir sədəqə vermək. Olaraq vacibdir. Orada toqquşub. Vacib vacibin içində. Vacib, o birisi vacibin zaman çərçivəsinin içində. Ona görə onu verməlidir. O hiss eləməyə bilməz onu. Aydın deyil. Məsələn, desələr ki, biz deyirsiniz ki, bu tərəfdən Əli ibn Əbi Talib ayağında ox var idi. Çıxartmaq mümkün deyildi. Rasulullaha dedilər, Rasulullah buyurdu ki, gözləyin. Namaza başlasın, çıxartarsa olsun ki, o namazda heç nə hiss eləmir. Gözlədik, deyir, namaza başladı, çıxartdıq oxuyu, heç bir sızıltı baş vermədi. Bu tərəfdən deyirsiniz ki, namaz qılırdı, biri qıraqdan dedi ki, ölür amacından, işarə elədi barmağına, o nədir, bu nədir. Bu tərəfdən deyirsiniz ki, Əmir Əl-Möminin namazda burada olmur, meyrajda olur. Hə? Bu tərəfdən Sübh namazın iki rükət qılırdı. Ya dörd rükət, ya qırx rükət, ya bilmirdi necə rükət. Haçan özünə gəlirdi, bilirdi necə rükət. Niyə? Namazın rükətini bilmək vacibdir. Bilmədin, namaz batildir. Aydın deyil. Bu vacibdir. Namaz qılmaq özü vacibdir. Bilməlisən rükəti ikidir. Bu da vacibdir, bilməkin lazımdır. Hə? Və namaz insanı meyrəcə aparır, o da vacibdir. Aydın deyil. Bunlar üçün hamısı vacibdir. Vaciblər toplanıb bir də vacibin içində ibadətdir. Bunlar hamısını bilməlidir, heç birini əldən verməməlidirlər. Ona görə oradan sail keçir, deyir, acam, işarə edir, barmağına verir, çünki sədəqə vermək bizə müstəhəbdir, onlara vacibdir. Onların yanından heç kəs boş keçə bilməz, hətta namazın üstündə olsa belə. Niyə eşitdi bəs? Axı deyirsən, meyrajdadır. Bilirəm, meyrajdadır. O meyrajda olsa belə, burada olsa belə fərq etməz. Ona vacib elan olunub. O vacibi verməlidir. Onu buraxa bilməz. Fikrimi çatdırdım. Bu tərəfdən deyirsən ki, məsələn, halda idi, xub, neçə rükət namaz qılırdı, zöhri, dörd rükət. Bunu necə bilirdi? Çünki onun rükülsün, yəni rəkətlərini bilmək vacibdir. Bilməsən namazın vacibdir. Məsələn, sən başlayırsan zöhr namazına, Allahu Ekber, bir nəfər gəldi sənə əlini, fərzdə də, fərz. Əlinə belə dedi ki, neymişsən? Namaz. Neçə rükət? 800 rükət, namaz batıldı. Bu bilmir neçə rükətdir, namazı batıldı. Sən bilməlisən ki, namaz qururam, zöhrdür və bu 4 rükətdir. Müəyyən eləməlisən. Namazın rükətləri müəyyən olmalıdır sənin üçün. Çünki qəsirdir, yoxsa qəsir deyil. Getmirsən, müsafirsən, nə eləməlisən, zöhrüdür, iki rükət qılmalısan. Bilməlisən ki, sən iki rükət qılırsan. Və təşəhhüddən sonra salamları nədir vermək? Bu sənin üçün nədir? Vacibdir, bilməlisən. Bəs deməli, namazda halda olmaq başqadır. Vaciblə toqquşsa başqadır. İşin bunda deyil. İşin bunda idi ki, deməli, sədəqə vermək ibadətdir. Məsumda ibadətlər bir-birinin içindədir, onlara vacibdir. Bizim üçün də ibadətdir sədəqə vermək, amma müstəhəbdir. Bir də namaz üstündə verməsəm, mənə heç kəs qınamaz. Hə? Bir nəfər desə ki, cəmaat pul verdi, sən heç vermədin. Deyərsən, kimə mən namaz üstündə idim? Namazı sındırıb sədəqə verməyəcəyim. Çünki bizə vacib nədir? Deyil.
Amma Həzrət Əli əleyhissalama vacib. Çünki məsumdular, bunlara vacibdir. Biz işin burada yuxarı, oradadır. Əql yuxarıda. Yuxarı deyəndə bu yuxarı yox, fəza yox. Yəni ucalıq məqamında, Allah dərgahında ağıl bir dənədir. Yerə düşəndə iki hissəyə bölünür. Əqli nəzəri və əqli əməli. Əlbəttə ki, alimlərin burada müşkülləri də var idi. Yəni, ixtilaflar var idi. Bir dəstə deyirdi, əqlin əməli və nəzəriyə bölünür, bir dəstə deyir, bölünmür. Hələ o sonraki söhbətdir. Bir balacasını eləmişik qabağcadan söhbətləri. Bunu dedim, amma obursular qalsın. Yəni, açıqlamaq biraz çətin olacaq bu başla bizə. İnşallah, salamat başla gələndə söhbət edəyərik. İtaətdə davamiyyət, yənbəğilil, aqil, əmin. أن لا يخلو في كل حالة عن طاعة ربه ومجاهدة نفسه. Buyurur ki, ağıllı insan üçün lazımdır ki, hər bir halda boşaltmasın öz işini itaətdə və nəfsi ilə cihatda. Yəni, bir an belə, bir göz qırpımı belə fikirləşmə ki, nəfsim dincəlir, mən də biraz dincəlim. Belə bir şey yoxdur. Nəfs dincəlməz. İblis deyəsən, biraz uzaqdadır. İstifadə edeyim, biraz yox. Biraz uzaqdadır, yoxdur. İblisdə yoxdur. İblisdə hər andır, hər an. Hər an o işi nədir? Görəcək. İblis Adəmlə Həvvaya dedi ki, bilirsiniz Allah niyə qoymur sizi yeməyə bu şəcərəyi mənhiyyədən, haram qadağı olunmuş ağacdan bilirsiniz niyə qoymur yeməyə? Çünki deyir, yesir özü kimi xold olacaqsınız, əbədi olacaqsınız, ona görə qoymur. Onlar dedi, elə əbədi yaxşı şeydir, yiyək yedilər. O tərəfdən. Hicr suresinde Allah ki iblisinle danışır. Biraz orada mübahisələr var. Gəlir bir yerdə iblis deyir ki, onu da gəl belə eləyik. Allaha deyir, gəl belə eləyik. Onu da sən mən öldürmə. Onu da gəl sən mən öldürmə. Nə istəyir? Hold. Həmən əbədiyyət istəyir də. Hansı ki, onu Adəm üçün nədə istəmirdi? Adəm yeməsəydi, əbədiydi. Yedi əbədiyyəti getdi. Tərs elədi. İndi Allaha deyir ki, məni öldürmə. Yəni, xold olum. Allah cavabında nə dedi? Xalidiyyət, yəni əbədiyyət mənə aiddir. Allah bunu demir, ha? Yəni mən deyirəm. Allah onu nə dedi? Dedi, müəyyən günə qədər sən saxladım. Yəni, Bu aləmdə məndən başqa hər nə varlıq var. Hamısı fənayı uğrayacaq. Nə sən? Hamısı? Peyğəmbərlər öləcəklər. İmamlar gəlib öləcəklər. Mələklər öləcək. Sən qalacaqsan. Xoldi, xalidiyyəti, əbədiyyəti istəyirdi çəksin özünə. Hicr surəsinə baxsız orada onu deyir. Amma Allah onu sındırır o fikrin. Deyir, müəyyən günə qədər sənə sağladım. Müəyyən günə qədər, məlum olan günə qədər. Məlum olan gün nədir? Minimum, İmam Zaman Ağa Zuhuri, maksimum qiyamətin günü. Pəs hər an iblisdən müqayət olmaq lazımdır. Yəni, belə baxma gələn ki, sənə hərdən aman verir. Onun amanı, aman deyil. Özünü gizlətmə gedin. Ki, qəflətən çıxacaq qabağa. Qəflətən. Əgər bilirsənsə ki, içində qorxu hissi var, Qaranlıqda dalan tərəfə getmə. Gizlin dalan tərəfə getmə. Getdün, gündüz get. Əgər gündüz getmirsən, gecə getməlisənsə, diqqətli ol, hər an o dalandan kimsə sənin qabağı xoxxəlib çıxa bilər. Səni qorxuza bilər. Acaq ol. Yəni, əvvələ getmə. Getdün, bil. Hər an oradan çıxa bilər o. Çünki onun işi... Qaranlıqda, zülmət qaranlıqda gizlənməkdir. Belə gizlənir. Allah üçün gecə zülmət qaranlıqda, qara daşın üstündə, qara qarışqanın hərəkəti nədir? Allah üçün gizlin deyil.
Bu halda nə etməliyik? Hərəkətdə bizim üçün qaranlıq da var, nədir? İşıqlı gün də var. Yəni, nurani günümüz də var dünənki. Siz dünən baxmayın, əhya axşamı idi. Şəbi qədr idi, Leylatul Qədr. Leylatul Qədr, yəni qədr gecəsi. Siz baxmayın, o adı gecədir. Özü gecədir o ki. O özü gecədir, adı gecədir. Allah istəyirsin ki, gəlin gecə, görün mən sizin üçün bu gecədə nuraniyyəti necə bəyan edirəm. Mən nuru necə bələmişəm bu qaranın içinə. Seçənlər üçün. Bir dəstə gəldi, getdi, elə qaranlıq bildi. Bir dəstə yox, dedi, nə işıqlı da hava. İşıqlı da hava, yəni onlar nə bu gözünə. Onlar dərk eləmişdilər həqiqəti. Bunu deyim sizə, daha indi keçmişə qədər gedirsin, neyib yox. Bunu da Allah lütf elədi, Allah inayət elədi bu fikri. Belə başa düşürük ki, dünyada iki dənə təqvim var. İki dənə təqvim. Biri günəşlə ölçülür. Biri ayla ölçülür. Ayla ölçülsə deyərlər hicri qəməri. Günəşlə ölçülsə deyərlər miladi ya hicri şəmsi. Miladla hicri şəmsi ikisi də günəşlə ölçülür. Ki təqribən dəqiqdir aya nisbət. Yəni, həmişə dekabr 31-dir, 30 olmur heç vaxt. Amma hicri qəməri dəyişir. Burada iki şey deyəcəyim. Birinci budur. Hicri qəmərinin dəyişməyi budur ki, Xudavənd-i Mutal zamana əhəmiyyət verir. Zamana. Niyə görə Ramazan var? Hicri qəməri iləndir. İlahi, soruydum bunu hicri şəmsi ilə, yəni miladla, yəni günəşlə. Olaydı dekabrın 31-i, hamısı biləydi 31-i başlayır, yanvarın 30-u qutarırdı. Hə? Allah buyurur ki, mənə gəl şəmsi ilə salsaydın, onda təbiiz baş verəcəkdi, təbiiz. Obursu günlər mənə deyəcəkdilər ki, o gecənin nə əhəmiyyəti var idi ki, o fəziləti bizə vermədir. Hicri qəməri ilə saldım ki, dolansın hər gecə. Hər gecə qədir gecəsinin fəzilətini dərk eləsin. Deməli, əslində söhbət gecədən getmir. Zülmətdən getmir. Əslində söhbət o qədir gecəsinin fəzilətindən, nə qaranlığından. Söhbət qaranlıqdır. Çünki qədir gecəsinin bir gündüzü də var axı. Gəldi, keçdi o gündüz. Elə bilirsiniz ki, qədir gecəsinin gündüzü gecəsindən azdır fəziləti. Demək olar ki, ayaqlaşır oynan. Düzdür, gecəsi biraz qəlizdir. Ondan fəzilətlidir. Amma ayaqlaşır. Gündüz elə oyna ayaqlaşır. Aydın fikrimi çatırdın. Deməli, bu təqvim nə üçündür? Bu bədənimizin mövludu üçündür. Hə? Məsələn, sentyabrın 8-i səxavət anadan olur. Filan kəs mələn, filan kəs. Hərə kəsən öz bədəninin doğum tarixi var. Düzdür? Bütün aləm üçün. Bütün aləm insanları üçün, bütün insan, bizdə ayrı-ayrıdır. İndi haradasa toquşacaq mənə sentyabrın 8-i, amma burada heç kəs sentyabrın 8-i deyil. Düzdür? Bu bədənin, bu cismin, maddənin doğumudur. Bir də ruhun doğum vaxtı var. O hamısı üçün bir gecədir. Qədir gecəsi mənəviyyat doğur. Onun doğum gecəsidir. Yəni, biz Qədir gecəsi ilə başlayırıq. Qədir gecəsi, yəni dünən gecə bizim təqdiratımız verildi. Yəni bizim ruhumuz dünən doğuldu. Gələn Qədir gecəsinə qədər bir il bu bizim bir ilimizdir. Təhvil verəcək obrusu Qədir gecəsinə. Təhvil verəndə bizim olacaq ikinci ilimiz. Deməli, mən 43 dənə Qədir gecəsi keçirdim. Ruhumun 43 yaşı var. Ruhumun mənəviyyatının 43 yaşı var. Aydın deyil. Bu bədənimdir sentyabrın 8-i. Amma hicri qəməri ilə hesablasam məndən hansı? Şəbana düşər hara. Amma bəs ruhumun da bir doğum vaxtı var. O Qədir gecəsidir. Bu bütün insanlar üçün bir dənədir. Daha orada fərqi yoxdur. Bütün insanlar eyni Qədir gecəsində nədir? Ruhları doğulur, mənəviyyatları doğulur və orada onlar nə edirlər? Qidalanırlar. Qidalanmaq da iki cürdür. Duxan surəsində Allah buyurur ki, fiha yufraqu
o gün, yani o gecede yufragu min kulli emrin hakim. Yani bütün hakim olan Allah tarafından bütün işler bölünür, yufragu. Yufragunun mənası budur ki, iki yere bölünür. İki yer budur. Öleceksen, kalacaksan. Kasıb kalacaksan, pullu olacaksan. Mümin kalacaksan, ya imandan çıkacaksın. Kafir. İki baş. Saadet, bedbext. Yani saadet, şakavet. İtaatte kalacaksan, yoksa məsiyyətdə. Bunlar bölünür ki yerə. Bu qədirdən o qədirə. Necə qalacaqsan? Salamat qalacaqsan, yoxsa salamat qalmaya? Ruhum. Bədənimizə aidət yoxdur. Bədənimiz köhnəli-köhnəli gedir. Vaxt keçdikcə köhnəlir. Ruhumuz vaxt keçdikcə təmizlənə bilər. Allah bunu bizə qismət eləyib ki, ruhumuzu nəyək? Təmizləyək. Bir dənə Ayətullah Mütəhərrə qədər fərqli fikir var idi. Bu iras gəldi mənə, heç görməmişdim onu. 7-8 gün bundan qabaq gördük. Allah lütf elədir, bu çıxdı qabağımıza. Bilmirdik onu, məsələn, mən bilmirdim. Mütəhərə qədər qəliz fikirlər var. Qədir gecəsi haqqında çox gözəl bir cümlə deyir. Cümləsi belədir. Öz sözlərimizlə desək, budur ki, hər bir insanın bir ilbaşısı var. İlbaşı. Türklər məsələn deyir yılbaşı. Yəni bir il ərzində nə etmişəm, nə etməmişəm, nədir qoyuram qabağıma. Ya dükan işlədirəmsə, dükanı hesab-kitab edirəm ki, udmuşam, uduzmuşam, yəni qabağa düşmüşəm, mənfəət eləmişəm, yoxsa zərər eləmişəm və s. Hər bir insanın bir ilbaşısı var. Məsələn, Qurana görə ilbaşı xumusdur. Maddiyyatda gəriq nə edirik? Maddiyyatımızı hesablayırıq, 5-dən 1-i nə edirik? Çıxartırıq, bu da bizim ilbaşımız. Mütəhərrə ağa buyurur ki, Qədir gecəsi hansıdır? Birincidir, ikincidir, üçüncüdür? Mütəhərrə ağa buyurur ki, ola bilər üç gecə olmasın. Ola bilər üç gecə olmasın. 19, 21, 23 olmasın. Amma Ramazan mübarəkin 3-cü 10 günlüğündədir. Yəni 21-dən 30-a qədər. 10 gün içindədir. Amma ola bilər 3 gün olmasın. Yəni sən hesab kitabı götür, 10 günün hamısını saxla. Qədir gecəsini axtarırsan. Niyə? Çünki deyir, onu alıb təhvil verən var axı. Bildin? İşi alır bir nəfər, sonra bunu təhvil verirsən ki, təzəsini alasan. Baxır imam zamana qa, haçan ilbaşı, yılbaşın bağlayır. İlbaşın haçan bağlayır. Bildin? Ola bilər 25-i bağlayar, ola bilər 26-ı bağlayar. İşi ki bağladı, yəni ilin başın bağladı hamısın, təhvil verir, təzəsin nədir? Alır, aydındır. O 10 gün içində baş verir. O baxır, indi imam zamanı ağa haçan il başın bağlayır. Ola bilər birinci gecə bağlayar, ola bilər ikinci gecə bağlayar, ola bilər üçüncü gecə, ola bilər 28-i bağlayar. Ola bilər 27-si bağlayar, 26-si, 4-cü əhli axşamı ehtimal var, əhli təsəllini onu keçirdirlər. Deməli, axır 10 günü içində Qədir gecəsini axtırmaq lazım. Niyə? Çünki deyir, ilbaşı söhbəti var. İmam Zaman Əleyhisselam da ilin başını haçan bağlayır, həmən vaxtda təsadüf eləyəcək o. Fikrimi çatdırdım yəqin. Sələvə zikrini. Ağıldan getdik, çıxdıq Qədir gecəsindən. Qayıdaq ağlımıza. 52. Günahdan çəkinmək və uzaq düşünmək. Bu, mühüm məsələdir. Qlobal məsələdir. Bugün bizə lazımdır. Deyirlər ki, bəzi insanlar var, burunlarını, üzlərini görmürlər. Belə sadə danışıranlar. Yəni, mənası nədir? Mənasıdır ki, yəni, burdan ağızlarına oyna keçməyiblər. Bir dəstə insanlar var, haraları düşünürlər. Məsələn, bir şəxsi ölkə timsalında ya bir ölkəni bir şəxs timsalında bir nəfər təhdid eləyir. O şəxs də daha indi dünya üzərində müəyyən bir nüfuza malik bir insandır. Buyurur ki, siz ki bizi belə təhdid edirsiniz, siz bilin ki 25 il ərzində heç siz olmayacaqsınız. Yəni, demək istəyir ki, 25 il oyan mənim üçün nədir? Aydındır. Bir adam 25 il oyananı nə edir? Görə bilir. Bunu nə ilə görür?
Bu tizbin. Tizbin yani bir neferdi iki filan kez kuşu göğde tutur. Ha? İşte derler de bizde örfte. Filan kez kuşu yani bu tez anlayır. Tez başa düşür yani. Sözü göğde tutur. Bildiğin? Yani bu tez anlayır. Göğde tuturu manası budur ki bunun ağzından çıkıp hele kulağıma çatmıyor. Hele isme girmeyi artık mealım değil. Göğde tutur oldu ki hele kulağıma içeri girmeyeyim de manası budur. Adaş gibi havadan nem çekir diye. Havada. Böyle ifadeler işledirik de biz. Bu hemen o meseledir. Yani uzak görmek. Uzak görmek. Bu ağlın inkişafıdır. İnsan ne kadar ibadet edir, ağıl inkişaf edir. Ağıl inkişaf edildikçe sürətlənir. İnsan sürətlənməli dahi. Niyə görə məsələn Allah 300 il bundan qabaq insanlara 150-200 il ömür verirdi. Biz elə 50-60 ölürük. Niyə? Çünki 300 il, 500 il bundan qabaq bir insanın həqiqətində, yəni onun namı əmalında yazılmışdı ki 50 dənə ölkəni gezəcək. Neyle? Deve ile atılan. Buna 300 yıl lazımdı da. İndi benim için de yazılıb ki, mesela onun için 50 ülke yazılmıştı. Benim için de yazılıb 70 ülke. Onda göre ben 500 yıl yaşayayım. Ki, yok. Ben təyyarı ile bunları tezleştireceğim. Sürət var. Bizim zamanda sürət olduğu için ömrün 50 ildi, 60 olacak, 70 olacak, 80 olacak bize lazım değil. Aydın değil. Ruhumuz sürətlə inkişaf edib gedə bilər, bizə o lazımdır. Əks tərəfə də ruh sürətlə gedir ha. Belə baxmıyor. Yadınıza gəlsə belə bir cümlə işlətmişdik ki, yəni bu aləmdə boş yer yoxdur. Yaxşı çəkilirsə yeri pislə dolur, ya pis çəkilirsə yeri yaxşı ilə nədir? Dolur. Hansı hansın başı bitələdi, bu özü nə eləyəcək orada oturacaq və illa bu aləmdə boş yer yoxdur. Mövləvinin sözündə demişdik ki, hər günah bir kara ləkədirsə ve her kara ləkə gelip kalbde oturursa boş yere oturmur. Özü boyda bir nuraniyeti arada neyinir? Aparır. Yani bu ağ vərəqin üstünde bir nöqtə qoyursansa o nöqtə özü boyda bir ağ ləkəni aradan apardı ve kara ləkə üstünde oturdu. İnnemel aqlu ettecennub minel ism ve nazaru fil avaqib vel aqsu bil hazim. Buyurur ki həqiqətən də ağıl günahdan çəkinməkdir ki, bu bayaqlar keçdi və nəzəru fil əvaqib. Əvaqib yəni gələcəyi görmə. Gələcəyi görməkdə onun gözü nə olar? Tizbin olar deyirlər və əxzu bil hazm. Yəni onlar ehtiyat ilə hərəkət eləyərlər. Və bu günləri mütləq ehtiyat eləmək lazımdır. Biz gərək ehtiyat eləyək, mütləq. Neden ehtiyat edelim? Yani bu günlerde sosyal şebeke var elimizde. Her hansı bir fikri söyleyebilirik. Her hansı bir fikir zihnime geldi, demeye tələsmə. Onu möhkəmləndir. Ağıldan möhkəmləndir. Ağıl bir dənə imza atsın ki, icazı verirəm. Ağıl ki imza atdı, icazı verirəm. Həmən halda sən oldun mininci adam. Səndən qabaq 999 nəfər artıq deyib. Aydın deyil? Eyb yox. Sən ona baxma. Ki mən mininci adam oldum. Amma tələsərsən. Ağıl imza atmadan bir söz deyərsən. Nəfs qarışar. Sonra 1000 nəfər geri dönər. Fikrindən. Birinci, ikincidən daha yaxşı. Mən mininci adam olum, eybi yox. Ya da o minnən olum ki, mini də dala qayıtdı. Yəni sözün dala getirdi. Ondan olunca mininci adam olub sözün üstündə axıra qədər dayanmaq daha yaxşıdır. Əlbəttə müsbət mənada danışır. Aydın deyil? Biz ona görə düşünmək lazımdır. Düşünmədən hərəkət eləmək olmaz. Düşün, imza atsın, ağıl, sonra hərəkət elə. Gecikmək ya her hansı bir işte. Bizde böyle diyorlar. Tələsən təndir ötür. Hislerden azad ol sonra. Bəli. Hislerden azad ol. Hamısını koy kenara. Yani o mərhələ ki demişdi yavuza gəlir. Ağılın mərhələsi. Birinci ehsas deyil. His.
ikinci təxəyyül, sonra təvəhhüm, sonra ağıl. Düzdür? Onlar hamısı təhvil versin. Yəni bilginlə ki, vəhm deyil, xəyal deyil, his deyil, bunlar deyilsə deməli ağıldır. Ağıldırsa imzasını attı. İmzasını attı, buyur hərəkətə. Narahat olma. Orada müvəffəqiyyət səninləndir. Çünki ağılla hərəkət eləmsən. O bu hekayəyə danışayım. Bu hekayədən elə bir ki, hekayəyə bilirsiniz ha. Oradan əlbəttə bir dənə hekayə 100 cür, 200 cür yerə nə deyim mövzuda işarə vurula bilər də o hekayədən. Burada eşitmisiniz bunu. Deməli Şeyx Ənsari, Allah rəhmət eləsin. Qapı döyülür, Şeyx Ənsari çıxır qapıya. Salam, ələkəs salam. Mənim yoldaşım, həyat yoldaşım dünyasını dəyişib. Hamilə idi, iki canlı. Qalmışam ki, qarının uşağa baxaq, açaq da, yəni. Birdən diri ola. Şeyx Ənsari vurur ki, rəhmətə gedib, ged basır. Onun üstündə neçə saat keçib də artıq. Qanunla ölüb də, yəni. Getdi. Üstündən 2 il keçir, məsələn. Məsələn, 2 il yarım, məsələn, 3 il keçir üstündən. Ya az, ya çox, bilmirəm. Məsciddə deyir, Şeyx Ənsari əyləşmişdi. Bir nəfər yanında balaca bir uşaq, indi həmən 3 il idisə, 3 yaşında uşaq. 2 il idisə, 2 yaşında uşaq. Uşaqla yaxınlaşır həmən Şeyx Ənsariyə. Deyir, ağa təşəkkür edirəm sənə, çox sağ ol, bəs bu uşağın, sizin əməyiniz var bu uşağın üstündə. Filan, ağa vurur ki, nə məsələdir, mən bilmirəm. Deyir, yadınıza gəlsə, bir dəfə gəlmişdim, dedim, uşaq belə, dedir ki, ölmüş olar. Apar, yəni, qarnı yarmayın, aparın, bastırın. Sonra arxamca adam göndərdin, dedin ki, bəs ağa deyir ki, açsın, uşaq sağdır. Biz də yardıq, uşaq sağmış, götürdük, bu həmən uşaqdır. Şeyx Ənsari barmağını dişləyir, da danışmır, gəl evə. Balaca bir dəvvərə yazır ki, Şeyx Ənsari da şəri suallara cavab vermir. Vurur qapıya daldan. Qapını bağlayır. Qapını bağlayır. Bağlayan kimi qapı döyürür. Açır göyü bir nəfər deyilir. Həmən vərəq əlində verir Şeyx Ənsariyə. Deyir Şeyx Ənsari, yenə sən şəri məsələlərə cavab ver. Səhv olsa biz düzəldəcəyik. Səhv olsa biz düzəldəcəyik. Aydan deyim. Burada məsələ nədən gedir? Həmən o insanlar məşvərət eləyiblər, həqiqəti deyiblər. Bəlkə də o uşaq hələ ölmüşdü. Bəlkə də ölməmişdi. Aydın deyil. İndi burada ölməmişdi ki, onun işini nə inədi İmam Zaman əleyhissalamdır. Birbaşa İmam Zaman özü olur. İmam Zaman ağa məsələni həll edir. Burada ölməmişdi. Deyirəm ki, əgər 2 nəfər minimum, maksimum 3 nəfər, 4 nəfər, 5 nəfər hər hansı bir işdə məşvərət eləyirsə, məşvərətdən çıxan səhv olsa da belə, Xudavəndi Mutalı ona bərəkət verəcək. Çünki onlar təkəbbürlük eləmədilər, məşvərət elədilər və bu məşvərətdən gələn 5 nəfərin ağlından çıxan bir şeydir. Əgər birdən sən nəfsünlə nəsihət vermirsənsə, hissünlə, xəyalunla, vəhmünlə məsləhət vermirsənsə, ağlunla məsləhət verirsənsə, və mümkündür səhv verəsən, ağlın o cür düşünüb. Mümkündür səhv verəsən, Xudavəndi Mutaal o səhvi orada düzəldəcək. Bunu istirdim deyən. Səhvi orada düzəldəcək. Ona görə də ağıl nədir? Elə bir varlıqdır ki, Xudavəndi Mutaal bizə verib. Hər şeyin kökü ağlın üstündədir. Hər şeyin kökü. İndi mən yenə deyirəm, bayaq ki, yazıya girmədim. Orada var bu məsələlər, amma çox qəliz məsələlərdir, ona görə qaldı. Xub, 53. Bir işarənin ona kifayət etməsi. Ağıl insana deyirlər ki, əl-arifi yəkfihil işarə. Hə? Arifi bir işarə nədir? Kifayətdir. İzə ləvvəxtə l-aqil l-aqil fəqəd avcaqtəhu əqabən. Hər vaxt bir ağıllı insana bir şey işarə olunsa, mələ hər vaxt bir ağıllı insana işarə eləyəsən hər hansı bir şeyi, məsələn ki, onu danlayasan hər hansı bir şeydə,
onu əslində biraz qərizlik bu şeylə çatdırım fikrimi. Bizdə belə cümlə var, deyir, döysəydi məni yaxşı idi, o sözü deməyəydi. İki kəl, atam da iki kəlmə söz dedi mənə. Döysəydi ondan yaxşı idi. Bu, ağıllı insanın sözüdür. Deyir, ağıllı insana hər hansı bir sözü qabağına qoyursansa, bildin, əslində sən onu danlamısan. Yəni, ağıllı insan adam döyməz. Gördün ki, övladın çox ağıllıdır, onu döymə. Ona iki kəlmə sarı simindən tut, məsələni həll eləyəcəz. Hər insanın sarı simi var da, tut o sarı simi. Sarı simindən tutan ki, məsələni həll eləyəcəksən. Bu, doğrudan da mühüm məsələdir. Deməli, ağıllı insanı vurmaq lazımdır. Ağıllı insanı bir kəlmə cümlə demək vurmaqdan daha nədir? Bətər eləməkdir. Niyə görə? Çünki birincisi, vurursan onun bədənini, istəyirsən ki, ağlı başa düşsün. Deməli, sən istəyirsən ki, bədənin vasitəsindən ağıl düşünsün. Amma bu iş onun bədənindən baş verib. Sən onu bədənini ağlı ilə başa sal. Aydın deyil? Bədən də zərbələr o geçdiyicə dağılı çıxır. Yəni, bədən üçün fərqi yoxdur. Döyüləcək, döyüləcək. Bəzi insanlar var, deyilə ki, cəhənnəmdə. Ey, yox, indi bir dəfə yanacaqam, öyrəkçiyəm də. Hə? Bir dəfə yanıb öyrəkçiyəm də. Xəbərləri yoxdur ki, birinci dəfə yanır. Yanır, cızdağı çıxır. Olur yağ. Həmən yağdan, Xuda və Nəmudan, tezədən bunu xərq eləyir cəhənnəmdə. Xərq eləyəcək. Kodu sıfırlayacaq. İkinci dəfə yananda, o bilməyəcək birinci dəfə yanıb. Və hər dəfə bu, əbədi belə olacaq bəzən. Ya, min illər belə olacaq bəzən. Ona görə, belə deyil ki, bir dəfə yandın, öyrəşəcəksən. İnsan sağ əlində çeçələ barmağı yanırsa, başqa bir vaxt sol əlində çeçələ barmağı yanırsa, eyni hissi keçirtmir. Öyrəşsəydi, öyrəşərdilər. Aydın deyil? Öyrəşsəydi, öyrəşərdi. 54. Belə 52-nin içində bunu dedik, məşvərət. Ağıllı insan nəyər? Məşvərət eləyər. İza ənkərtə min aqlik şeyən fəqtid bərəyə aqilin yuzilu ma ənkərtə. Hər vaxt bir dənə mətləb, hər hansı bir məsələ öz ağlından gəldim, bir yerə çatdım, onu inkar elədim. Yox, onu inkar elə. Ona görə ki, ağıllı bir insan onun nə deyir əleyhinə bir söz deyib. Yəni, bir mətləb sənə çaşkar oldu. Gəldin, dedim, bir